Mərkəzi Elmi Kitabxanada görkəmli riyaziyyatçı alim akademik Akif Hacıyevin 80 illik yubileyinə həsr olunan riyaziyyat və mexanikanın müasir problemləri mövzusunda beynəlxalq elmi konfransın bağlanış mərasimi keçirilib. Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadə görkəmli alimin mənalı ömür yolundan, zəngin elmi fəaliyyətindən, Azərbaycanda riyaziyyat və mexanika elmlərinin inkişafında, yüksək ixtisaslı riyaziyyatçı alimlərin hazırlanmasında mühim xidmətlərindən bəhs edib. Qeyd edib ki, əməkdar elm xadimi akademik Akif Hacıyev ölkəmizdə riyaziyyat elmi məktəbi yaratmış və bütün mənalı ömrünü elmimizin inkişafına həsr etmiş alimlərdəndir. Akademiyanın fizika, riyaziyyat və texnika elmləri bölməsinin akademik katibi akademik Nazim Məmmədov alimin həyat və elmi fəaliyyəti ilə bağlı məruzəsini təqdim edib. Qeyd edib ki, 1937-ci il dekabr ayının 8-də Bakı şəhərində dünyaya göz açan alim orta məktəbi bitirdikdən sonra 1955-1960-cı illərdə Azərbaycan Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsində ali təhsil alıb. Əmək fəaliyyətinə 1960-cı ildə Azərbaycan Respublikası Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitutunda Funksiyalar Nəzəriyyəsi şöbəsində kiçik elmi işçi kimi başlayan Akif Hacıyev bütün ömrünü bu sahəyə, akademiyanın inkişafına həsr edib. Onun riyaziyyatın müxtəlif aktual problemlərini, o cümlədən operatorlar nəzəriyyəsi, singulyar inteqrallar və digər istiqamətləri əhatə edən araşdırmaları ölkəmizin hüdudlarından kənarda da yüksək qiymətləndirilib. Tədbirdə akademiklər Telman Əliyev, Yusif Məmmədov, akademiyanın müxbir üzvləri Misir Mərdanov, Bilal Bilalov, Vaqif Quliyev, professor Nizaməddin İskəndərov və digərləri çıxış edərək alimin müasir riyaziyyat elminin inkişafındakı xidmətlərindən, yüksək insani keyfiyyətlərindən söz açıb akademiklə bağlı xatirələrini bölüşüblər. Sonda mərhum akademikin ailəsi adından çıxış edən Aqil Hacıyev qardaşının xatirəsinə göstərilən yüksək hörmət və ehtirama görə təşəkkürünü ifadə edib. Nərmin Abbaszadə, Hüseyn Bayramov, Vaqif Abzadə, Elm TV.